Real TV-nin Amerika Birleşmiş Ştatları bürosundan Natiq Nailoğlu xəbər verir. Hazırda dünyada 354 milyondan çox insan PTSD, yəni Azərbaycan dilində dəstək travma sonrası sinir pozğunluğu diaqnozundan əziyyət çəkir. Məlumatda o da qeyd olunur ki, bu diaqnozun qoyulduğu şəxslər arasında müharibə veteranları və onların ailə üzvləri üstünlük təşkil edir. Hazırda Amerika Birleşmiş Ştatlarında 491 min müharibə veteranı məhz bu diaqnozdan müalicə olunur. Edilən açıqlamada o da xüsusilə vurğulanıb ki, 491 min veteran bu müalicəyə cəlb edildikdən sonra yalnız onların 1,1%-ində bir ildən sonra ölüm halları qeydə alınıb ki, burada da intihara meyillilik, depressiya və bundan başqa ünsiyyət pozğunluğu, qapanma kimi əlamətlər müşahidə edilib. Son məlumatlarda xüsusilə vurğulanan deməli detallardan biri də ondan ibarətdir ki, İraqda xidmət etmiş Amerikalı hərbiçilər arasında, yəni onların 14%-i ömrü boyu məhz bu diaqnozla həyatını yaşayır. Bütün Körfəz müharibəsində iştirak etmiş hərbiçilərin 10%-nə bu diaqnoz qoyulub, Vietnam müharibəsində iştirak etmiş Amerikalı hərbiçilərin isə 30%-nə məhz PTSD, yəni travma sonrası sinir pozğunluğu diaqnozu qoyulub. Edelim ki, hazırda Amerika Birleşmiş Ştatlarında məhz veteranlarla iş üzrə departament fəaliyyət göstərir ki, bu departamentin də əsas fəaliyyət istiqamətlərindən biri ondan ibarətdir ki, məhz bu diaqnozun qoyulduğu veteranlarla işləsin və yaxud da bu diaqnozun qoyula biləcəyi veteranları kəşf etsin və onları müalicəyə cəlb etsinlər. Onu da vurğulamaq yerinə düşər ki, Amerika Birləşmiş Ştatlarında xüsusi qeyri-hökumət təşkilatları da var ki, məhz onların fəaliyyət istiqamətlərindən biri bu cür diaqnozun qoyulduğu müharibə veteranlarına dəstək olmaq, onlarla vaxtaşırı söhbət aparmaq və onları özünə qapanmadan, intihara olan meyllərdən çəkindirməkdir.